Türkiyənin xarici işlər naziri Məvlud Çavuşoğlu NATO-nun baş katibi Jens Stoltenberglə görüşüb. Görüş bu gün NATO-nun Brüssel-dəki qərargahında keçirilib. Görüşdən sonra keçirilən mətbuat konfransında Məvlud Çavuşoğlu ölkələr arası birlik və həmrəyliyin daha da mükəmməlləşdirilməli olduğunu diqqətə çatdırıb. "Bizim ölkəmiz ittifaqın qorunmasında həll edici və vacib rol oynayır. NATO-nun Əfqanıstanda və İraqda həyata keçirdiyi əməliyyatları dəstəkləməyə davam edəcəyik." deyə Çavuşoğlu bildirib. Anadolu agentliyinin verdiyi məlumata görə Çavuşoğluun Brüssel səfəri çərçivəsində Avropa Şurasının prezidenti Şarl Mişellə də görüş nəzərdə tutulub. Qeyd edək ki, Türkiyə xarici işlər naziri Məvlud Çavuşoğlu yanvarın 21-dən Belçikanın paytaxtı Brüsseldə səfərdadır.